Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bu videoda mən çox dadlı və fərqli üsulla hazırlayacağım ballı tort reseptini sizinlə bölüşəcəm. Əvvəlcə qaba 3 ədəd yumurta və 1 çimdik duz əlavə edib qarışdırıram. Qarışdıra-qarışdıra 1 stəkan yarım şəkər tozu əlavə edirəm. Bir yemək qaşığı kərə yağı, 2 çay qaşığı bal, 1 paket vanil əlavə edib qarışdırıram. Son olaraq 1 yarım çay qaşığı soda əlavə edirəm. Qarışımı qaynayan su buxarının üzərinə qoyub 15 dəqiqə qarışdırıram. Bir stəkan yarım unu aram-aram əlavə edib qarışdırıram. Xəmir tam olaraq bu formada olmalıdır. Dəzgahın üzərinə 4 stəkan un əlavə edirəm. Xəmiri üzərinə əlavə edirəm. Ələ yapışmayana qədər xəmiri unun içərisində bu formada yoğururam. Hissələrə bölüb kündələyirəm. İlk kündədən başlayaraq yayıram. Hamısını yaydıqdan sonra sobada bişirirəm. Qabı üzərinə qoyub artıq olan hissələri kəsirəm. Krem üçün 500 qram kərə yağı, 1 ədəd qatılaşdırılmış süd,
və 1 ədəd qatılaşdırılmış bişirilmiş süd əlavə edib mikserlə açıram. Tortun vərəqlərindən artıq qalan hissələri ovuntu halına gətirirəm. Hazırladığım kremli tortun vərəqlərini bu şəkildə yağlayıram. Ovuntunu tortun hər tərəfinə səpirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.